Yaxşı. Başladıq. PowerPoint proqramı nə proqramıdır? Təqdimat proqramıdır. Biz bir təqdimat hazırlamaq istəyirsə, nümayiş hazırlamaq istəyiriksə, biz PowerPoint proqramından istifadə edə bilərik. Amma təqdimat üçün təkcə bu proqram deyil. Başqa proqramlar da var. Yaxşı. Şurada başqa təqdimat proqramları da var. Məsələn, Movie Maker var idi. Biz o proqram təminatından onu bilirdik. Bu da PowerPoint'da onlardan biridir. Bu isə adlanırdı cəld müraciət paneli. Bunu Word'dan da bilirdik. Burada düymələr var idi. Hansı ki, biz onlardan da menyun içində axtarıb istifadə eləmirik. Elə burada bir panel kimi bu burada yerləşib. Biz onların üzərində həmin düymələri istifadə edə bilərik. Düymələrdən əlavə eləyə bilərik. Buradan seçib əlavə edə bilərik. İstədiyimiz burada yoxdursa, yenə də More Commands'a daxil olub. Bunu Word'dan da bilirik, Excel'dan da bilirik. Artıq üçüncü dəfədir bunun üzərindən keçirik. İstədiyimiz bir dənə düyməni, məsələn, Copy yox dosyaya da. Copy bıraq, gəlsin, bura düşsün. OK düyməsini sıxmaqla. Ora əlavə edə bilərik. Və bura gəldi, düşdü. İstədiyimiz, burada iş görsün, bu siyahda Copy yox idi. Copy'ni mən oradan gətirdim. Aşağıda yerləşdirmək, ribondan yuxarıda yerləşdirmək və bunların özü də bunun içində daxildir. Bu düymədə hamısında olduğu kimi kiçiltmək, hərəkət elətdirmək, ölçüsünü dəyişmək, minimum kiçiltmək, böyütmək, bağlamaq. Deməli, bağlamaq deyilən bir funksiya var imiş. Pəncərəni bağlamaq. Bunlar. Bu kiçik olan anda aktiv olur. Siz fərq götür. Buradan da kiçildə bilərik. Mən bunu kiçildim. İndi gəlin vurum. Bax görürsünüz move da aktivləşdi. Bu da aktivlə, size da aktivləşdi, bu da. Uşaqlar həmişə sual verir ki, biraz özüm də biraz kiçildim. Pəncərəmizdən biraz böyük oldu. Deyir bax mən bu size-dan necə istifadə edə bilərəm? Size düyməsini sıxırıq və oxlar vasitəsilə klaviaturadakı oxlar vasitəsilə bunun ölçüsünü sağa aşağı, bu gözü mən belə böyüdə bilərəm. Kiçildə də bilərəm. Move odur ki, sonradan belə mouse-a yapışır bu. Belə gözü mouse vasitəsilə hərəkət edə bilərsən. Bir dəfə klik elə, buraxacaq artıq. Size isə, yenə də klaviaturadan oxlar vasitəsilə pəncərənin, yox, size yox, şurada move deyəcəkdim. Move isə, yenə də klaviaturada ki, oxlar vasitəsilə bu belə yerlərini hərəkət elətdirə bilərik. Size ölçüsünü. Size ölçüsünü. Yenə də indi mouse-a yapışıb bu. Mouse vasitəsilə sağa sola apayıq. Üzərində mən sıxıb saxlamışam. Sadəcə mouse-u tərpədirəm. Bir dənə vurmaqla yenidən deaktiv olacaq. Maximize, maksimum böyütmə. Burada da lent başlıqlar var. Görürsünüz, hamısı, əksəriyyəti Word-dən fərqlidir. Word-də olan bir dənə home var idi, insert var idi, amma burada design, transition, animation, slideshow, bir də review var idi, view var idi, bu Word-də də var idi. Amma burada görürsünüz, bir 4 dənəsi tamamilə fərqlidir. Excel-də ikisi fərqlidir, data ilə formula. Sonra file menüsü də var. Elə birinci bundan başlayaq. Yenə yaddaşa vermək, Ctrl-S, başqa adla yaddaşda saxlamaq, qısa yol düyməsi, F12, Open, Ctrl O, Close, yox, Ctrl F4, Alt F4 budur. Recent, New'dur, Recent sonuncu açılmış sənədlər, sonuncu açılmış yerlər, ən çox demişdik 25 dənə sənəd saxlaya bilər burada. Sonra 25, o clipboardın içində idi 24 dənə olan. Bəli, clipboardın içində idi. Yox. Bu, mübadilə buferi idi ki, hansı ki clipboard. Burada da 24 dənə fərqli fragment saxlaya bilərdin. Mən onu demirəm. Gəlirik faylda, recent-də, bax, bu siyahını deyirəm ki, bu siyahıda biz maksimum 25 dənəsini saxlaya bilərik. Recent, yəni ən açılmış sənədlərin siyahısı. O, bir də təkrar üçün bir də deyim, PUSK-da bu proqramların siyahısı neçə ola bilərdi? Yox, 30. Onun içində açılmış proqramların maksimum sayı nə ola bilərdi? 60. Bu fayldır, bu proqramdır. Bunlar da fayllardır. New, yeni sənəd yaratmaq istəyirsənsə, bəli, blank eləyəcəksən, boş bir dənə sənəd yaradacaq. Qısa yol düyməsi, uşaqlar, bir dənə baxın, vururam. Mənim prezentasiyam qaldı altda, presentation 1. Bu presentation 2 deyilən bir dənə başqasını yaratdı.
Bu başka, bu başka. Ayrı Burada ayrı. yeni senet presentation diyor. Bəli, yeni sənəd artıq bir dənə yeni təqdimat deməkdir. Qısa yol düyməsi Ctrl N. Sonra print də çapa vermək. Burada da yenə çapa vermək olar. Bütün hamısını çapa vermək, ancaq cari slaydı çapa vermək, hansı bir aralığı çapa vermək olar burada da. Burada da bir slaydı tam olaraq belə vərəqdə çap eləmək olar. Bunlardan sonra qayıb danışarıq, çünki bunları biz belə bilməyəcəyik. Devam edirik. Save and Set, yani yaddaşa verip göndermek. Options, Word'un xüsusiyyətlərini değişmek. Burada rəngini, save'i neçə dəqiqədən bir save eləsin. 10 dəqiqədən birdir. Sən onu azalda bilərsən ki, avtomatik bir dəqiqədən bir save eləsin. Veya da maksimum 120 qoya bilərsən. 120 dəqiqədən bir save eləsin. Dillər buradan dəyişebiliriz. Ribbon'u buradan dəyişebiliriz. Home'da neler olsun əlavə olarak. Ümumiyyətlə home görsənsin mi orada, görsənməsin mi? Bunları oradan yığışdıra bilərik, qoya bilərik təzədən. Quick Access, bu bir oradan girdiyimiz yerdir. Bak, bura nəsə əlavə eləmək istəyirsə, həmin Quick Access Toolbars. Buna da girə bilərik. Bir də var, ən axırda Exit, qısa yol düyməsi. Alt F4. Bu fərqi yoxdur. Bu PowerPoint'dur, yoxsa papkadır. Hər bir şey, şəkildir. O bir şey, pəncərəni bağlamaq deməkdir. Pəncərəni bağlamaq. Ctrl F4, bəli. Yaxşı. İndi keçirik Home menüsüne. Home'da bəzilərini, deməli, əksəriyyətini biz Word'dan bilirik. Hansılar ki, ümumiyyətlə təzədir, onlara baxaq. Clipboard'da çətin bir şey yoxdur. Cut'dır, copy'dir, formatını yapışdırmaqdır, paste eləməkdir. Burada da yine 24 tane fragmentdir. Slides hissəsi ümumiyyətlə Word'da yox idi. Yadınıza gəlsin, ümumiyyətlə Word'da böyle bir şey yox idi. Burada çünkü slaydlar şeklindədir bizim sənədimiz. Bəli, font gəlirdi ama gözü fontla clipboardun arasında burada bir slides bölməsi yerləşdiriblər. Onun içində de 4 tane düymə var. İndi onlardan danışacağım. Əvvəlcə onu deyim ki, bizim prezentasiya slaydlardan ibarətdir. Bir neçə dənə slayddan ibarətdir. Yəni bir dənə də ola bilər, 100 dənə də ola bilər. Bu səndən asılıdır. Yəni sənin təqdimatından asılıdır. Biz burada yazı yazanda o slaydın üstünə yazı yazmaq olmur. Yazı yazanda bize text boxlar lazım ki text box koyaq onun içinde yazı yazaq. Yani bak burada gördüğünüz bak, bu yazı yazacağım ben bura nasıl yazıram e. Bu text box'un içindedir. Yazandan sonra kaldır yukarıda saxla. Metin qutusu. Yazıda gelse Word'de de metin qutusu var idi. İndi bu hissedən başlayaq. New slide yeni slide demektir. Üzərində vururam. Bak görsünüz ikinci bir tane slide yarattı. Bir de vururam. Birini de yaradır. Qısa yol düyməsi uşaqlar sizə nə olar? Bəs bir baxdıq, kontrolü başqa iş görürdü axı. O new idi. Bu S olur. Neyinə new slide? New slide'ın. Slide var nə olar? Control S. O save'di. O save'di. Adı orada ne? Control N S. Ne demek? Control Shift ne? Ctrl M mı? M. Heç əlaqəsi olmayan, bəli. Daxilsiz bir şeydir. M hərfada da olur. Klaviaturadır da, yəni burada. Yəni yadda saxlamayın. Ctrl M mı? New slide'ın şu həmişə qarışdırılan suallardan biri. New slide nədir? Hamı yazır Ctrl N. Amma bir az gördük Ctrl N nə idi? Yeni prezentasiya, yani bu qalmışdı bir kənara, təzə bir dənəsini yaratmışdı. İndi ikisini də göstərim. Ctrl M eləyirəm. M. Burada. Görürsünüz? Ctrl M. Ctrl N eləyirəm new sözünə görə. Mənim nümayişim qalıb bir kənara. Mənə bir dənə nümayiş açır burada. Aydındır? Bunu bağlayaq. Şolar, bu həmişə gözü mən Ctrl M deləsəm, buradan New da vursam, eyni strukturlu, buna deyirlər eyni formalı, eyni strukturlu slaytlar əlavə edir. Nə deməkdir bu struktur? Yəni bir başlıq, bir obyekt. Gözüm bir dənə başlıq verir mənə, bir dənə də şəkil qoymağa bir yer verir. Amma sən strukturu istəyirsən ki, nə bir başlıq iki obyekt olsun. İki başlıq iki obyekt olsun. Ona görə bu New-nun düyməsi özü iki hissədən ibarətdir. New slide düyməsi. Aşağısından vursan, bak burada artık sana seçimleri verir. Buna deyirlər struktur veyahut da forma. Slide'ın formasını. Məsələn, vururam burada, mənə lazımdır bir başlıq, amma iki obyekt.
Vuran buradan. Şimdi bir daha bu 7. slayda bakın. Bu bir başlık bir obyekti. Bu bir başlık iki obyekti. Bu da bir obyekt, bir obyekt, bir obyekt. Aydındır. Bak biri var buradan vurasan. Bir başlık bir obyekt de əlavə elə. Biri var buradan vurasan. Mən heç nə əlavə eləmədim. Sadəcə bir başlıq bir obyekt olur. Amma nəyisə oşa seçəndə. Bəli. Özün seçəsən, formasını özün seçsən. Delete düyməsi ilə də bunları silə bilərsən. Delete düyməsi ilə də silə bilərsən. Onun sayı var nə qədər olmalıdır? Yox, elə bir say məhdudiyyəti yoxdur. Mən elə məqam. Çap edəmək olur. O başqa bir şeydir. Onu mən deyəcəm. Onu mən bir niyə printdə üstündən keçmədim? Çünki anlayışınız olsun, təzədən fayla qayıdıb o haqda danışarıq. Şola enter düyməsi ilə də yeni slayd yarada bilərsən. Bax məsələn bir slaydı seçmişəm, enter vururam. Enter vururam. Yaradır. Yaxşı. Mən bu birinci slaydımı strukturunu dəyişmək istəyirəm. Ağlınıza gəl ki, silək, təzdən buradan new slide-dan yarada. Şola layout-dan vurmaqla bu birinci slaydın strukturunu dəyişə bilərsən. Məsələn, bu necədir? Sadəcə o 2 dənə başlıqdır. Bir başlıq, bir alt başlıq. Vururam, bunu eləyirəm bir başlıq, bir obyekt şəklində. Bir başlıq, bir obyekt şəklində. Görsünüz, yazdığınız adı hər şey qaldı olduğu kimi, oldu bir başlıq, bir obyekt şəklində. İndi mən bura normal bir artıq söz yazaq, məsələn, yazaq master school. Burada bir dənə şəkil qoyaq. Bu artıq bir dənə slide. Adı var, şəkli var. Mən indi bunu götürürəm, bu şəkli belə sıxıram, kisildirəm. Bu yazıya format verirəm, bold edirəm, italik edirəm, qırmızı edirəm, biraz şriftini böyüdürəm. Bu şəkli də gətirirəm, qoyuram bura. Bu yazını da biraz yerini dəyişik, gətirəm bura qoyaq. Burada reset düyməsi var, Rəşad. Görək bu reset düyməsi nələri bərpa eləyəcək? Reset özü ümumiyyətlə bərpa eləməkdir. Görək bu nələri bərpa eləyir, yəni nələri geri qaytarır? Reset düyməsini vururam. Siz sayacaqsınız ki, nələr geri qayıtdı. Formatı dəyişdi. Siz o rənglər getdi. Format itdi. Bu bir. Yəni formatı qaytardı. Sonra şəkil böyüldü. Şəklin ölçüsünü qaytardı əvvəlki vəziyyətinə. Sonra mövqeyində qaytardı. Deməli 3 dənə işi resetləyir, yəni sıfırlayır. 3 dənə işi. Ctrl Z ilə eləsən bundan o tərəfə də gedə bilər. Yəni, şəkli qoymadığın vəziyyətlər var idi. Ora da gedə bilər. Özü addım-addım gedir hələ bu. Şəkli əvvəlcə, ən son şəkli kisitmisənsə, birinci ondan başlayacaq. Şəkli böyüdəcək. Gələ bir də vurasan ki, şəklin yerini qaytarsın. Bir də vurasan ki, yazı yuxarı qalxsın. Bir də vurasan ki, yazının rəngi dəyişsin. Gələ çox eləyəsən. Amma reset, mövqe, format, ölçü. Bu üç dənə işi geri qaytar. Sıfırlayır elə bil. O işi elə bir görməmsən. Kisitmişdin, qaytar əvvəlki vəziyyətinə. Yerini dəyişmişdin, qaytar əvvəlki vəziyyətinə. 3 dənə işi. Section nədir? Section bölmə deməkdir. Bölmələr. Biz slaydlarımızı başlıqlar altında toplaya bilərik. Slayd hərəkətsiz olur ki. Verəcəyik. Ondakı obyektdə də hərəkət verəcəyik. Oradakı obyektlərə də hərəkət verəcəyik. Bir də slaydların özünə də hərəkət verəcəyik. Baxaq, hələ onlar burada transition animation var, oradadır. Bir dənə bu hissəni bitirək. Mən bir dənə başqa bir dənə slide yaradıram, adını qoyuram, burada yazıram, məntiq. Bir dənə slide yaradıram, adını qoyuram, info. Bir dənə slide yaradıram, adını qoyuram, fransızdır. Yaxşı, tutaq ki, mənim bir dənə nümayiş hazırlayıram. Bunun içində 3 dənə mövzudan danışacam. Həm məntiqdən danışacam, həm informatikadan danışacam, həm ingilisindən danışacam, yaxud fransızdan danışacam. Amma tutaq ki, məntiqin slaydları hazırdır. 3 dənə slayd idi, 3-ü də hazırdır. Gən, əvvəlcə bu məntiqdən biraz çoxaldaq, 3 dənə eləyək. Şurada məntiq sözünü qalmaq şərtinə, bundan 3 dənə kopya yaratmaq istəyirsənsə, Elə kopyalayıb yapışdırıla bilərsən, Ctrl-C, Ctrl-V və yaxud da dublikatını yarada bilərsən.
sağ düğme. Duplicate var burada. Duplicate slide. Duplikatını yarattı. Veyahut da necə? Control D ilə də yarada bilərik. Bir də uşaqlar new'dan burada da var. Menü olaraq sual düşmüşdü bizim sınağa. Deyir ki duplicate harda eləyə bilər menü olaraq. Bunu deyirik ki duplicate select the slide. Mən insert yazmışdım müəllim. Dördün yarısı. Menü olarak soruşmuştu ki, menü olarak Fəxri harda yerleşir? Deməli bir dənə bunu soruşurdu. İşte demirdi ki harda, dəqiq yeri lazım değildi. Home'da, new slide'da, duplicate'da. Yaxşı, bu məndikdən artıq neçədən yaratdı? Bir 5 dənəsi var. Qalsın elə 5 dənə. İndi istəyirəm ki bunu bir başlıq altına salam ki hazır da bu artıq hazır. Keçirəm informatikaya. Birincini seçirəm. Gəlirəm burada section, add section deyirəm. Adını da rename eləyirəm. Qoyuram məntiq. Rename. Yəni bu bir düymə altında var. Burada yığılır, açılır. Yığılır, açılır. Bu belə. Amma məntiqə kimi istəyirəm də. Məntiqdən sonra da istəyirəm başqa ad olsun. Gəlin bundan da bir dənəsini yaradaq. Bir neçəsini informatikadan. Buradan aşağında bir başqa başlıq altında istəyirəm. Onları da eləyirəm section'dan, daxil olaram add section, burada buna rename eləyirəm, adını qoyuram info. Informatika. Rename. İndi bu düyməni vurub açsaq, bu belə. Şaba görürsünüz, başlıqlar altında Rəşad, bunları artıq burada saxlaya bilərik. Bu nəyə yaxşıdır, bir haqda dediyim kimi, hazırlamsan, məntiq hazırdır, informatika qalıb. Ha, sən bunu məntiqi saxla burada, ancaq informatikaları görmək istəyirsənsə, bax, belə bir şey eləyə bilərsən. Güzel, məntiq da bizə mane olmur. Da, bu, sıralaması dəyişmir. Da. Sıralama dəyişmir. Nə də nümayiş zamanı bu sıralama dəyişmir. Da məntiqi göstərib, deyilmir ki, fisio məntiq qutardı. Davam elə gedir. Bu 10 neçə slide'dir, hamısını göstərə-göstərə gedir. Aydındır. 11-dir, 11-dən çoxdur. 11 dənədir. İstəmirsənsə də section'dan daxil olub burada remove all section'da deyə bilərsən. Bunun elə birinin üzərində daxil olub remove all section'da deyib ancaq başlıqları qaldıra bilərsən ki slaytlarım artıq normal şəkildə görsənsin. Hazırlayandan sonra silə bilərsən ki daha hazırda neyi yığsın açılsın. Keçirik font bölməsinə. Font çoxu Word'da olanlardır, amma bəziləri var ki 1-2 dənə düymə var ki bu fontda biz onu bilmirik Word'da. Abi. Daxil olur master scroll'un üzərində ki aktivləşsin, yazı olmasa aktivləşmir. Buradan biz bu S biraz yaxınlaşdırım. Shadow sözünün baş hərfindəki o S'dir. Keçən sınağa düşmüşdü bəli. Keçən kölgəli yazmaq. Gözü S'in özü biraz kölgəli yazılıb. Gəlin burada master sözünün təkcə birini eləyək ki fərqi görə bilək. Bu göz master sözü digərindən biraz kölgəli formada yazıldı. Mən qalınlaşdı deməli. Bəli, kölgə deyir o deməkdir ki, ağacın kölgəsi. İndi yaxınlaşdırım, yaxınlaşdırım. İndi eləyəcəm, eləyəcəm. Mənim yaxınlaşdığında var arxasında. Var, var. R-nin arxasına var. R-nin, T-nin, N-nin. İndi S-ni bold eləyək. Bu S-ni bold eləyək burada. Gör, bunda kölgə var. Kölgəni görürük burada. R-nin kölgəsini götürün. R-nin kölgəsini götürək. Kopyalanın nefesini görmek. Necə? Yox, şrifti kırmızı eləyəsən gerek. Yaxşı. Kölcə verə kölcəli qalsın. Burada digər bir düyməmiz isə bu avı hərfləridir. Bu yox idi digərlərində də. Bunun üzərində sıxanda çox sıx, biraz sıx, normal, biraz geniş, yəni seyrək. Daha seyrək. Saxlayaq belə. Buradakıların uşaqların hamısını biz Word'dan bilirik. Hamısını Word'dan bilirik. Burada bir dənə bilmədiyimiz budur. O da yazının
text boxun içindeki istiqaməti, yəni daha doğrusu mövqeyi, yuxarıda, ortada, aşağıda. Və adətən ortada olur. Keçirik insertə. Şular. A və seyrəkliyi. Bunun aradakı bu biraz üstün araladı bunları, seyrəkləşdirdi bunları. Şular burada Rəşad, bilmədiyimiz bir dənə var foto albom. Daxil olur foto alboma, new foto albom. Burdan gəlirik file diskdən, bir dənə 3-4 dənə şəkil seçirik, insert eləyirik, create eləyirik. Mənim nümayişimi saxladı, ondan heç bir işi yoxdur. Təzə bir dənə nümayiş kimi həmin seçilmiş şəkillərdən bir slideshow düzəltdi. Foto albom bu işi görür. Saxlanıt istəyir, onu deyirik ki, yox. Sonra action var. Görə action nə iş görəcək? Bunun əslində hərəkət deyil. Şəkilə funksiya verməkdir. Məsələn, mən şəklin üzərində şəkil düymə eləyəcək, düymə. Şəkil üzərində klik eləyəndə nəsə bir iş görsün. Hyperlink kimi, bəli. Amma hyperlinkin imkanlarından burada çoxdur. Bir dənə gözünüz eyni yerdədir hyperlinklə, linksdədir. Amma hyperlink elə Word-də olduğu kimidir, ancaq orada sayta başqa bir fayla, başqa bir papkaya olardı. Ancaq bunlar idi. Amma burada, indi mən açım. Bax, indi burada iki tane seçim var. Mouse click eləyəndə nə olsun? Mouse over, yəni üzərinə gətirəndə nə olsun? Mouse clickdə none seçilibsə, yəni heç bir iş görməsin. Hyperlink to nə iş görsün? Bax, indi burada seçim var. Növbəti slayda açsın. Əvvəlki slayda keçsin. Birinci slayda keçsin. Sonuncu slayda keçsin. Məsələn, qoyuram sonuncu slayda keçsin. Okey. Mən bunun üzərinə vuranda nümayiş zamanı. Nümayişə başlatmaq üçün F5 düyməsini vururuq. F5. Şuşa, baxın, bu bir düymədir. Üstündə gətirdə barmaq şəhəsi əvvələ gəlir. Bu şəkil harasından istəyirsən apar. Bir düymədir bu. Kənara çıxanda küsur belə işarət dəyişir. Düymə kimi mən onun üzərinə klik eləyim. Ən axırıncı nə idi bizim slaydın adı? Yox. Fransız idi. Mən sizi qarışdırmıramsa fransız idi. Vururam. Bəli, fransız dili. Ortada bir 5-6 dənə məntiq var idi. 5-6 dənə informatika var idi. Ən axırıncı fransız idi. Bu ən axırıncıdır. Bundan sonra bir dənə sağa düymə vururam ki, növbəti keçsin. Bitir artıq nümayişi. Mən bəs niyə bir dəfəlik ora qarşı? Mən dedim ki, last. Yox, buradaydım. Dedim ki, ən axırıncı slaydıma keç. Gözünüzdən ən axırıncı slaydım. Fransız dili. Mən necə ilə baxmışam? Yəni, ən axırıncı nəyə baxmışam? Yox, baxmışamsa yox. Elə də var. Orada elə də var. Last view it var. Yəni, ən axırıncı baxılmışa keç. Yaxşı, action-ı bildik ya, nə iş görür? Obyektə funksiya vermək üçün. Burada qalan hər bir şey bilirik. Slaydları nömrələmə var. O da burada var. Amma slaydları, vərəqləri nömrələmə Word-də hardaydı? Page number. Page number hardaydı? Insert-də idi olmağına, amma bu belə başlıq olaraq hardaydı? Başlığın adı nə idi? Header footer-də, bəli. 3 dənə idi, header idi, footer idi, bir də page number idi. İndi burada header footer olmadığına görə, yəni daha doğrusu belə hamısı bir yerdə yığışdığına görə elə tekstin içindədir onlar. Hamısı var burada artıq bir yerdədir. Da ona önəmli bir şey olmadığına görə ayırmayıblar. Bir dənə yerdədir tekstin içində. Şular bir də təzə burada iki dənə düymə var. Video əlavə eləmək, bir də səs əlavə eləmək. Yəni slaydıma burada ortada video olacaq və yaxud da bir mahnı qoyacaq, nümayiş zamanı həmin vaxtlar oxuyacaq. Daxil oluruq dizayn bölməsinə. Dizayn slaydın dizaynıdır. Yəni məsələn burada bu dəqiqə heç bir dizayn yoxdur. Ağ vərəqdir, üstündə bir yazı, bir şəkildir. Amma biz buradan daxil olub buna bir dizayn verə bilərik. Məsələn, bu dizayn. Üzərinə vurum. Üzərində sıxanda hamısını götürüb o formaya salır. Amma ancaq birini istəyirsənsə, burada sağ düymədə belə bir şey var. Apply to selected slide. Ancaq seçilmiş slayda tətbiq et. Şöyə, bu slaydlarımızı biz azaldıq, məntiqi silək, məntiq, bir dənəsi bundan qalsın. İnformatikadan da silək, bir dənə informatika qalsın, bir dənə fransız dili qalsın. Yaxşı. Bak, görürsünüz, bunlardan fərqlidir. Bir dizayn verdi buna, bir tema verdi. Görürsün, burada tema yazın. Əgər rəng xoşuna gəlmirsə, buradan rəngləri, şrift xoşuna gəlmirsə, şriftləri, effektlərini də dəyişmək istəyirsən, effektləri də buradan dəyişə bilərsən. Mən indi hərisinə bir dizayn verim, biraz yaxşı görsənsin. Məsələn,
məntiqə görək qəşə bir dənəsini tapaq. Məsələn bu apply to selected. İnformatikaya da bir dənəsini verək. Apply to selected. Fransız dilinə də bir dənəsini verək. Fransız dilini seçdik. Buradan apply to selected slide. Biz hər birinə artıq bir slide verdik. Hələsində bir şəkil qoysaq. Məsələn, bu göyü qoyaq. Buna bu yaşılı qoyaq. Buna da burada qırmızı var, onu qoyaq. Yaxşı. Yenidən qayıdırıq dizayna. Burada bir dənə page setup düyməsi var. Vururuq. Burada bizim slaydlar bu dəqiqə landscape, yəni yatay formasındadırlar. Bunları biz dikinə forması, yəni portret formasında eləyə bilərik. Yəni ruslar buna albomlu və yaxud da portret deyir. Yəni biz də elə deyirik. Album formasında deyirik. Landscape dikinə eləsək, yəni portret formasında. Görürsən, hamısı portret formasında olacaq. Bir də yatay var. Notların yazıldığı hissə var. İndi onu mən göstərəcəm sizə. Notların yazıldığı hissə. Onları da yatay və dikinə eləyə bilərsin. Bu da slaydın ölçüsüdür. A4 olsun, A3 olsun. Bax, buradan görə bilərik. Ölçüsünü özün əlindən verə bilərsən. Bu en deməkdir, bu hündürlük deməkdir. Bir də hansı slayddan nömrələməyə başlasın, onu da buradan təyin edə bilərsən. Məsələn, bu 1 yazılı bura 1, 2, 3, 4, görürsünüz onu. Mən bunu artırım, 5 eləyim. OK düyməsini sıxım. Tamam. 5 eləyək, buradan OK düyməsini sıxaq. Bir dənə bura fikir verin, 5, 6, 7, 8. Belə bir şey də eləyə bilərsən. İndi mən bunu nömrə qoyum bura. Slide number var idi. Haradaydı o? Slide number. Slide'ları nömrələmək. Insert-də slide number. Yaxud da sual verdim axı ki, bu harada yerləşir. Diyez işarəsi idi. Bəli, diyez işarəsi. Diyez ümumiyyətlə rəqəmləri bildirir. Yəni diyez işarəsi ümumiyyətlə rəqəmləri bildirir. Apply eləyirik. Bura bir dənə fikir verin, nə yazıb? Biraz zoom eləyim, deyəsən görsənmir. 5. Buna 6. Buna göz hərəsi bir yerdədir. Bu nədən asılıdır? Bu temadan. Temaya uyğun olaraq. 7. Bunda fərqlidir. 8. Eyni tema versən. Eyni tema versən. Onda hamısı eyni dizaynda. Hərəsi öz temasına uyğun olur. Görsən bu dairənin içində olan bir dənə bunda oldu. Dairənin içində. Amma mən onu göstərmək istəyirdim ki, yəni bu 5, yəni bu 5, yəni bura necə ki nömrəli 5, 6, 7, 8. Hardan dəyişdi yolları? Page setup-dan, hansısa cari səhifədən başlasın. Ya 1-dən başlasın, ya 5-dən başlasın. Okey, indi gözü 1 oldu. Slide orientation-ı bunu bilirik. Dikinə, yatay formasında olması üçün. Background style-ı dəyişə bilərsən. Tutaq ki, bəli, arxada rəngi biraz belə tünd olsun. Hayt eləsən, bu ümumiyyətlə çərçivə itəcək. Qrafikini ümumiyyətlə itirmək istəyirsən, səbəl. Transition-a daxil olaq. Transit sözü nə deməkdir? Yəni, keçid yəni. Yəni, nələr bir-birinə keçə bilər burada? Slide-lar. Yəni, bir slide bitər, digər slide-a keçər. O bitər, o birinə keçər. Mən F5 düyməsi ilə nümayişə başlayıram. F5. Bu məni gözləyir ki, mən düymə vurum ki, digərinə keçsin. Bunu 2 saat belə gözləyək, bu birindən digərinə keçməyəcək. Çünki vaxt qoymamışıq, heç bir şey təyin eləməmişik, yəni bu obisində keçsin. Keçəsi deyil. Mən oxla, spacebarla, enterlə, irəli oxla, bir də mouse-un sol kliki ilə digər slayda keçə bilərik. Spacebar yəni probel düyməsi. Spacebar Enter, sağa ox. Mouse. Mouse-un sol düyməsi ilə biz digər slayda keçə bilərik. İndi uşaqlar, mən fərqi yoxdur. Space bar vurum. Nəsə bir effekt var idi bu keçiddə. Yox, yəni sadəcə o etdi, bu gəldi. Yenə də effekt yoxdur. Yenə bir effekt yoxdur. Slaydımız bitdi. Bə.
İndi mən istəyirəm ki artıq bunlar effektlə gəlsinlər. Onda mən biri seçirəm. Gəlib burada transition to this slide. Bu slayda bir effekt verək. Məsələn belə bir effekt verək. Bəli, hani yazılıb bu. Şuralar, bak burada ulduz işarəsi əmələ gəldi. Sizcə o niyə yarandı yani ulduz işarəsi? Transitdədir yox. Yani effekt verilib. Keçmə effekti verilib ona. Ona görə transitdədir yox. Bəli, ayrı-ayrı da qoya bilərsən. Eyni də qoya bilərsən. Mən seçdirsə, apply to all eləsən, artıq hamısına tətbiq edəcək. Bəli, indi baxaq, buna da ayrı-ayrı verək, ayrı-ayrı verək. Buna bunu qoyaq. Eyni elə bilər. Mən fərqli edirəm, məsələn bunu belə edirəm. Yox, elə bu məntiqə oldu. Qoy onu informatikaya verək, bu obrisini. Bu da belə. Kəsə ulduz, bax, indi bunun artı ulduz yoxdur, çünki verməmiş hələ ki buna. Bunu da seçib sonra versək məsələn buna da bunu verək. Güzel fərqli fərqli Tokasit yadınıza düşürmü buna baxan? Tokasit üçün ikidən küçük işarəsini görürsün zat gəlir. Üzü üzü zat. Məleylər məleylər. İki dəfə uçan məleylər olur. Əllərində çıxıb. Çox baxıb eməm deyəsən. Aydındır. Kesme effektleri verdik. Bu sound odur ki, bizim ses de çıkmırdı da. İndi keçəndə özü transition'a yazılıb. Yani transition'ın içindeki sounddan söhbət gedir. Öz səsimizə əlavə edirik. Həmin slide'ın keçmə effekti ilə bərabər, effektlə bərabər olaraq effektlə bərabər olaraq səs də qoya bilər. Buradakı duration nədir? Tutaq ki, effekt xoşuma gəlir. Bax, preview ilə həmin effekti bir də göstərə bilərik, baxa bilərik. 4 saniyə baş verir bu. Sizən effekt xoşumuza gəlir, amma zaman olaraq biraz gec gedir. Azaldırıq. 1 saniyə qoyuruq. Preview ilə baxaq. Effekt eynidir, zamanı biraz tez. Apply to all, yenə dediyim ki, burada qoyduğumuz mahnı, burada qoyduğumuz vaxt, buradan seçdiyimiz effekt, hamısı bütün slaytlara tətbiq olunacaq. Amma vurmuruq, çünki bizdə fərqli-fərqlidir. Sonra, slaytların bir-birinə keçməsi. Bir axt deyirdim, 2 saat gözləsək, bu keçməyəcək birindən digərinə. Çünki bunun qabağında burada işarə yoxdur. Bunun qabağına bura biz işarə qoysaq, buradan da biz buna vaxt təyin eləsək ki, 4 saniyədən bir bu obrisinə keçsin, bəli, bu birindən digərinə 4 saniyə sonra keçəcək. On click o deməkdir ki, yəni düymə vasitəsilə birini digərinə keçirə bilək. Düymə vasitəsilə. İndi ikisini də qoymuşam. İkisi də ona görə lazım olur ki, tutaq ki, zamanı çox qoymuşsan, amma sən danışdın, sözün bitdi. Da gözləməyəsən o zaman gəlsin, çıxsın. Düymə ilə vur, düymə ilə də keçsin. Hər ikisi nə işləyir? Həm düymə ilə, həm zamanla. Məsələn, başladaq F5. Bu gəldi. 4 saniyə qoymuşdu. 4 saniyə mən heç bir düymə vurmamış, digərinə keçəcək. Bax, özü 4 saniyədən sonra digərinə keçəcək. Amma gerək hər birinə vaxt qoysam. Mən buna qoymamışam deyəndə, indi ona görə gözləyək 1-2 saat ki, gəlsin, keçsin, o da gəlməyəcək. Çünki vaxt yoxdur. Escape-lə nümayişdən çıxa bilərik. Mən belə dedikcə, yəni vurğulamıramsa da, yəni yadda saxlayın artıq, escape düyməsindən nümayişdən çıxa bilərik. Nümayişə başlamaq, escape-lə nümayişdən çıxmaq. Yaxşı, bunun qabandığı işarəni hələ ki götürürük, hələ ki bizə lazım deyil, zamanı da sıfırlayaq, götürək, fərqi yoxdur.
götürdük. Keçirik animation'a. Animation isə obyektlərə verilən effektlərdir. Yəni məsələn yazı, məsələn şəkil. Ola bir hər hansı bir obyekt. Obyektlərə verilən effektlərdir. Məsələn mən bu obyekti biraz çoxaldım. Məsələn bunu bura qoyum. Biraz küncündən sıxım. Sayını da biraz artıraq. Ctrl copy v v v. 4 dənə. Biri burada dayansın. Biri burada dayansın. Biri burada. Biri de burada. 4 dənə eyni ölçüdə obyektlərdir. Obyekt aralı oldu. Bəli. Obyekt temanın üstünü tutur. 4 dənə obyekt vermişik. İndi hərəsinə bir effekt verəcək. 4 cür effektimiz var. Gəlmə effekti, vurğu effekti, getmə effekti, bir də hərəkət effekti. Gəlmə effekti. Hə, gəlmə, vurğu, hərəkət. İndi 4 dənə də fərqli-fərqli verəcəm. Birinciyə tutaq ki, gəlmə effekti verirəm. Nə deməkdir bu? Yəni daxil olma da deyirik ona. Yəni nümayişə başlayanda bu obyekt olmayacaq burada. Sonradan gələcək, məsələn bir forma ilə gəlib yanacaq burada. Aydındır? İndi buradan birini seçək, məsələn belə gəlsin. Üstündə görürsünüz bir yazılıb. Yəni birinci bu icra olunacaq. Buna uşaqlar vurğu effekti verim. Vurğu effekti verim, Rəşad. Nə solub olduğunu yəni 100%. Vurğu effekti odur ki, bu nə gəlmir, nə getmir. Sadəcə olaraq hərəkət edir ki, mən buradayam. Bir dənəsin, məsələn, bu sarı, bunu entrans yaşıllar daxil olmaya enter daxil olsun. Emphasis vurğu deməkdir. Bax vururam. Bu gəlmir, getmir. Sadəcə olaraq ki, yəni hərəkət edir ki, mən buradayam. Bu böyüyə bilər, kiçilə bilər, belə hərəkət edə bilər. Yəni seçimlər çoxdur. Bu buna da getmə effekti verək. Məsələn, belə, necə gəlmişsə elə getsin elə. Elə eləyə bilərik. Bax, buna 1 yazılacaq, buna 2, buna da 3. Yəni bunlar ardıcıllığı göstərir. İndi buna da hərəkət effekti verirəm. Şu özünün hazır trayektoriyaları var. Özünün hazır trayektoriyaları var. Amma custom pasta. Mən özüm çəkə bilərəm ki, haralardan geçsin, gəlsin. Məsələn, buradan başlasın, gəlsin buradan, buradan gəlsin bu tərəfə, buradan gəlsin, bu ikisinin arasından bunun başına biraz fırlansın belə. Gəlsin bunun başına fırlansın. Sonra buna başına fırlansın. Gəlsin, diyansın burada. Aydındır. Nə trayektoriya çəkiriksə, o trayektoriya hərəkət edir. Yaşıl başladığı yer, qırmızı da finişi, yəni bitdiyi yer. İndi preview ilə 4-ünə də baxaq. Gəldi. Vurğu. Bəli, elə o 1 2 3 onu göstərir. Dəyişə də bilərsən effekti. Şəxsi baxsa elədi ola. İndi mən istəyirəm ki, bu 4 dənə işdən sonra bu birincisi geçsin. Gəlmə effekti var ha. O 4 dənə icra olunandan sonra çıxsın geçsin. Birinci. Yəni 2 effekt vermək istəyirəm. Amma ardıcıllığın gözləsin. Yəni 5-ci effekt olaraq bir effekt vermək istəyirəm ki, bu birinci geçsin. Mən əgər buradan bu biri seçib, buradan bu effekt versəm, buna getmə effekti versəm, onda o birinci yaddan çıxacaq. Elə birinci olaraq bu başlayacaq getməyə. Da gəlməmiş gedəcək. Ona görə burada add animation var. Əlavə eləmək yəni. Vururam. Bir dənə getmə effekti verirəm buna. Məsələn, belə getsin.
İndi gösterir. Bak üstünde ne yazdı? 1-5. Proviyolyaj. Geldi. Vurgu. Getmek. Custom pass. De getmek. Ardızlılığı gördünüz. Burada animation pane var. Paneldi bu. Pane panel demeydi. Animasiya paneli. Vururuq, belə bir dənə hissə açılır. Həmin o 5 dənə effekt var. Bax, onların ardıcıllığıdır. Rəşad deyirdi ki, mən bunların yerini dəyişə bilərik. Bəli, buradan mən istəyirəm ki, bu 1 gələndən sonra geçsin, sonra digərləri zir olun. Onu bu 5-ci ne edirik? Qaldırıq, qoyuruq 2-ci yerə. Dən preview. Gəldi, getdi, sonra. Artıq 3-cü, 4-cü, 5-ci. Tabii gedib, 1-ci gedib artıq. Yerini dəyişə bilək. İndi qaytaraq əvvəlki yerinə, qoyaq bura aşağı. Üstündə belə tutaq deyək. Qoyaq aşağı. İndi bax gör bu sarı bu belə kvadratlar nədir? Uşaq burada 10 klik var. Bu o deməkdir ki, gəlin buna siz nümayişdə baxaq F5-lə nümayişdə. Bu gələndən sonra mən düymə vurmasam bu effekt gələsi deyil. Slide ki gözləyirdi 2 saat. Buna gərək 2 saat gözləyək. Yəni 2 saatdan sonra onsuz da gəlməyəcək. Bir dənə düymə vururam, bu gəldi. İndi obisi obyektin yenə oynaması üçün yenə gərək nəsə düymə vuraq. Bu oynadı. Obisi üçün gərək yenə bir dənə edək. Gərək bir dənə də, bir dənə də. Ondan sonra keçə bu növbəti slayda. Niyə elədi bu? Keçirəm buna. Çünki bunların hamısının 10 kliki aktivdir. Və 10 klik, bu bir dənə buraxı sözə fikir verir. Mən hər birinin üzərində çıxdıqdan siz ora baxın. 10 klik, 10 klik, 10 klik, 10 klik. Klikləməsən gəlməyəcək. Amma mən istəyirəm ki, birinci 10 klik olsun, eybi yox. Birinci mən başladım. Amma ikinci, birinci qutaran kimi özü başlasın da mənə gözləməsin. Onda burada seçimlər var, Rəşad. After previous. Əvvəlkindən dərhal sonra. Gözü xətara getdi, bunun davamına getdi, yəni birləşdi ona. Bu qurtaran kimi başlayacaq. İndi istəyirəm üçüncü də ikinci qurtaran kimi başlasın. Gəldim burada, after previous. Bunu da onun dalına qoşdum. Yəni bir qurtaracaq, məni gözləməyəcək. İki başlayacaq, məni gözləməyəcək. Üç başlayacaq. Ondan sonra da gözləyəcək, çünki o vaxtlar hələ 10 klikdir. 10 klik. Bunu da... After previous yox. Viz previous qoyuram. Nə deməkdir? Yəni 3 ilə 4 bir yerdə başlayacaq. 2 qutaran kimi 3 başlayacaq çünki after previousdur. 3 başladığına görə də 2 də var, 4 də başlayacaq. Aydındır? Bu ən axırıncını da tutaq ki qoyaq. Onu da qoyaq after previous. Yəni bu ikisi də bir yerdə qutarandan sonra bəli, ən axırıncı olaraq bu icra olunsun. Nə edirik? Yenə F5-lə başlayırıq. Birinci nə idi? 10 klik idi. Ona görə gözləyir hələ ki. 10 klik idi. Onu da qoysaydıq, elə bu gələn kimi başlayacaqdı. 10 klikdən sonraki mənlik deyil. Gəldi. After previous. Görsən, 3-dən 4 bir başladı. Niyə? Çünki 3-ə demişdim after previous. 4-ə demişdim with previous. Ona görə 3 başladıq üçün 4 başladı. 5 də after previous olduğuna görə, 3-dən 4 qutardığına görə 5 də icra olundu, o da çıxdı getdi. Aydındır. Keçən ilin qəbulunun sualıdır ki, obyektlər hansı halda icra oluna bilərlər? Cavablar bu idi ki, on click, with previous, after previous. Yəni, hansı formada da, məsələn, on click olması icra olunmur. Və yaxud da after previous qoymasan, o növbəti ki, qutarmasa başlamır. Yəni, bu üç sözü bizdən soruşurdu ki, bu üç sözü də yazmalıydı ora. Daha sonra variant, bir variantda yazılmışdı. Bəli, hansı rejimlərdə, bəli. Yaxşı. Baxaq görək buradakı duration nədir? Duration nədir? Uşaqlar, bu effekt ki var, birinci effekt. Bu gəlmə effekti var. Gəlir, yəni normaldır, xoşum gəlir. Amma çox tez-tez gəlir. İstəyirsə ki, biraz yavaş-yavaş gəlsin. Onda bu duration-ı biraz uzadırsan. Mən bunu uzatdıqca, siz buradakı bu sarı xəttə fikir verin. O da böyüyür. Bəli. İndi bir dənə play edeyim, baxaq ona.
Biraz slow motion oldu. Adın da stop eliyaç. Delay nerede? Delay. Gecikme demeydi İngilizce'de. Ben istedim ki bu birinci gelenden sonra bu ikinci düz diye onun after previous koymuşum. Ama arada bir 5 saniye gözleme olsun. Gecikme olsun arada bir. Hem gözleme hem gecikme demeydi delay. Koyuram bunu 5 saniyeye. Bunu yok. Ben sef seçtim. Bunu koyacaktık. İkincisini bir 5 saniye ya 2 saniye 5 saniye 3 saniye best. 3 saniye sonra başlasın. Play edirəm. Bak birinci geldi. Düz de ikinci after previous'da ama o 3 saniye yani gözləməlidir. Bu hərəkət eləmir hələ də. Vaxt tamam olan kimi mən bunu da belə göz qarşısına qoyuram ki, yani ardı bu xətt gedir ki, gedir buradan göy xətt. Yəni görəsiz də nəyin üstündən keçirsə o başlayır icra olunmağa. Şu bunları biz əllə də eləyə bilərik, buradakı rəqəmdən yox. Bax bunu küncündən tutub belə böyütsək, buradakı 9 oldu. Amma bir az idi. Kiçilsək bu da kiçiləcək. Bunu götürüb belə çəksəm delay artıb azalacaq. Delay üstündə küncü var, üstü var. Mən üstündə elədim, bəli. Aydındır bu? Anim yox, elə bir zaman bizə lazım deyil. Şurada burada animation painter var. Bu sizə nəyi xatırladır? Painter sözü sizə nə xatırladır? Çəkmək. Yox, Word-də hansı elə bir düymə var idi? Fırçası ilə, zadı ilə. Word-də var idi. Düymə adı nə idi? Düymənin adı. Format painter. Nə edirdi o? O yazını, formatını köçürdürdü bir yerdən başqa yerə. Burada da animation painter deyilən bir düymə var. Nə deməkdir o? Məsələn, buna biz trajektoriya verdik, belə əcəb trajektoriya. Onu istəyirsən ki, bu birdə eləsin. Bu düyməni vursan animation painter gəlib burada məsələn bu eləsin və ya da bu eləsin. Bu üzərinə vurub buraxırsan, gördünüz, həmin hərəkəti o elədi. Aydındır? Yaxşı, keçirik slideshow'a. Slideshow'da görək nə işlər görə bilərik. Uşaq, slideshow'da lap başdan nümayişimizə başlaya bilərik. Bu animation painter'ı bağlayaq, paint. Lap başdan başlaya bilərik. Mən burada 4-ü, 3-ü seçsəm belə, gəlib mən bu düyməni vuranda, bu başdan başlayır. From current slide o deməkdir ki, mən 3-ü seçmişəmsə, bəli, caridən başlayacaq. Yəni 3-dən başlayacaq. Bunlar, mən bir F5 düyməsi vururdum. O F5 lap başdan başlayan düymədir. Görsən, burada yazıb mörtəzənin içində F5. Amma caridən başlayan düymənin qısa yol düyməsi Shift F5-dir. Broadcast slideshow nə deməkdir? İnternet üzərindən öz nümayişimizi kimlərsə nümayiş elətdirə bilərik. Bir yana danışa bilərsən, məsələn, dərs tutsaq ki. Custom slideshow isə özün istədiyin slaydların, ancaq istədiklərinin, öz istədiyin aralıqda çıxmağını istəyirsənsə, ardıcıllıqla çıxmasını, yəni nümayiş olunmağını istəyirsənsə, onda custom slideshow-a daxil olursan. Üzərində vuranda belə bir menyu çıxır, custom show. Vurursan belə bir pəncərə açılır. New deyirsən. New-da mənim buradakı slaydlarım başlıqlar şəklində burada göstərilir. İstəyirəm birinci məntiq gəlsin. Sonra Master School gəlsin. Sonra fransız dili gəlsin. İnformatika ümumiyyətlə gəlməsin. Yerlərini dəyişdik. Adını da qoyuram. Məntiq. Bəli. Define təyin etmək, müəyyən et. Okey. Şu buradan show deyib, buradan da baxa bilərəm. Close eləyəndən sonra burada da bir menu kimi yaranıb artıq o. Buradan da birinci nə gələcəkdi? Məntiq gələcəkdi. Bəli, gəldi. İkinci nə gələcəkdi? Master School. Üçüncü nə gələcəkdi? Fransız dili. İnformatikada heç görmədik. Nə cür qoymuşduq? Elə ardıcıllıqla o slaytlar gəldi. Custom-da, bəli. Keçən sınağa düşmüşdü.
Yalnız istediğimiz slaydların nümayiş olunması üçün hansı menüdən istifadə olunur? Yalnız istediğimiz, bak, sual elə idi. Yox, elə çətin deyil, yox. Əlbəttə, çox sadədir özdür. Çox asandır. Çox asandır. Yaxşı, indi keçirik setup show'a. Görək setup show'da biz nə işdə görürük? Belə bir pəncərə açılır. Uşaqlar, hamısının nümayiş olunmağını istəyirsənsə, hansısa bir slayddan bir slayda kimi nümayiş olunmağını istəyirsənsə, yalnız o sənin seçdiyin kostüm show'da təyin elədiyi məntiq ardıcıllığı var idi. Ancaq onların nümayiş olunmağını istəyirsənsə, məsələn, bu məntiqə qoyaq, OK vuraq. Mən from beginning eləyəndə, lap başdan gör başlamalı idi da bu. Amma mən içərdən girib bunu dəyişmişəm ki, ancaq məntiq, master school və fransız dilini göstər demişəm. Heç vaxt bu informatikanı göstərməyəcək. İstəyirsən informatikanın üstündə qoy şeylə, current slide elə, informatikanı. Current slide. Cari slide'dan başlama. Görərdən başlayır, məntiqdən başlayır. Çünki sən onu oradan ümumiyyətlə görsənməyinə qadağa qoymuşsan. Sən ancaq öz istədiyinin görsənməyini istəyirsən. Setup show'dan, buradan. Ha, oldu sən, o başqa. Hamısı nə cür istəsən nümayiş elətdirə bilərsən. Presented by speaker. Şəxsi tərəfindən nümayiş olunma. Və biz səhərdən elə edirik. Biz düymə vururuq, keçir, düymə vurmuruq, keçmir. Amma Brost at a kiosk seçsək, bu da tam ekran boyunca göstərir, F5. Amma burada özünü öldür, enter, spacebar, oxlar, klik düymə, keçmir birindən digərinə. Çünki ancaq bu nədən zaman keçə bilər, vaxt qoyarsansa o zaman keçər. Sonra setup show'da Brost by an individual var. Bu da sadəcə tam ekran göstərmir. Görsən X-i görürəm mən. Burada pusku zadı görürəm, bu aşağı hissəni görürəm. Bir də burada oxları var. Bu oxunuş rejimi adlanır həm də oxunuş rejimi. Reading view. Nümayişlərimi həmişə belə göstərəcək. F5-i vursam da belə və bu formada göstərəcək. Qaldıraq, qoyaq əvvəlki vəziyyətinə. Burada da indi mən göstərəcəm. Lazer var, lazerin rəngi var, karandaş var, karandaşın rəngi var. Onları buradan təyin edə bilərsən, başqa rənglər qoya bilərsən. Okey. Buradan çıxaq. All seçdik oradan. All, bəli. Həmişə kimi qaldırdı. Hide. Hide nədir? Mən tutaq ki, məntiq slaydını görmək istəmirəm. İstəyirəm master school-dan bir başqa keçdim informatika. Onda onu hide edirəm. Gəlb, burada from beginning edirəm. Master school gəldi. Sağ eləsəm, bu obyektlər bitəndən sonra, işini bitəndən sonra. Məntiq gəlməli deyildi, amma görsünüz nə gəldi? İnformatik. Burada görün, ikinin üstündən çəkilib. Belə bir dənə xətt çəkilib ikinin üstündən. Yəni, iki nümayiş olunmayacaq. Unhide. Görsünüz, həm də sarı rəngdədir bu. Mən başqasını seçirəm, o sarı rəngdə olmur. Amma ikini seçəndə sarı rəngdə olur. Yəni, unhide eləyə bilərsən. Reverse timing nə deməkdir? Nümayişlərin, slaydların bir-birinə keçməsi üçün vaxt təyin edəcək. Məsələn, 2 saniyə bu qalsın ekranda, 1 saniyə bu qalsın ekranda, 5 saniyə bu qalsın. Amma necə eləyir? O düyməni sıxan kimi başlayır nümayişə. Sən deyirsən ki, hə, 2 saniyə belə qaldı, bəsdir. Sonra obyekt gəlsin, 1 saniyə bəsdir. Bunlar icra olunsun, 1 saniyədə bəsdir. Artıq 9 saniyədən sonra. Gözüm, bu davam edir hələ də. Amma bu 2-0-dan başladı. Bu slaydın vaxtıdır. Bu presentation time, yəni nümayişin vaxtıdır. Sağa vururam. 10 saniyədə bu qalacaq ekranda. 2 saniyədə bu qalsın. Bir haradasa 3 saniyədə bu qalsın ekranda. Özün təyin edirsən. Mən sağa vuran kimi nümayiş bitdi. Axı fransızdan sonra slaydımız yox idi. Bu mənə deyir ki, 28 saniyəlik vaxt yığıldı. Yaddaşda vermək istəyirsinizmi? Deyirsən ki, bəli. O dəqiqə görünüş rejimimiz dəyişir.
Normal görünüş rejimindən keçir slide sorter görünüş rejiminə. İndi onlardan danışacağıq. Çünki slide sorter görünüş rejimində biz vaxtları görə bilərik. 10 saniyə, 11 saniyə, 2 saniyə, 4 saniyə. Slide sorter görünüş rejimi. Sınağa düşən sual. Hansı görünüş rejimində biz slide'a verilmiş vaxtları görə bilərik? Slide sorter. İndi görünüş rejimindən danışacağım onsuz da. Bunun başqa funksiyası nədir? Bir də başqa funksiyası slaydları daha yaxşı nizamlamaq üçün. Daha yaxşı nizamlamaq üçün. Record slideshow nə deməkdir? Bu da reverse timing kimi eyni iş görür. Bir dənə fərqi var. Səsimizi slaydların üstünə yazacaq. Vuraq. Burada deyir ki, səsimiz üstünə yazılsın mı? Və yaxud da yəni, vaxt verilsin mi? Ümumiyyətlə, bu səsimizi yazır. Vaxtla təyin olunsun mu? Bir de lazerin işarəsi və şərhsiz də qeyd olunsun. Start recording. Artıq mən danışıram. Bax, səsim o slaytların üstündə yazılır. Məsələn, məntiq. İnformatika. Bir de fransız dil. Üstlerinde böyle işareler var. Görürsünüz bu işareleri. Bu demektir ki orada sesler var. Şimdi mesela özümüz başlayıp bunu reverse timingsiz nümayiş elətdirmek. F5. Artık ben danışıram. Bak sesin o slide'dan üstlerine yazılır. Aydındır. Bu sesimi eşidirsiniz artık. Değişib sesini. Yaxşı. Uşaqlar, şəxsin səsi gəlsin, gəlməsin, vaxtdan istifadə olunsun, olunmasın. Bir də media kontrol görsənsin, görsənməsin. Media kontrol nə deməkdir? Biz nümayiş zamanı nümayiş zamanı F5 eləyək. Bak, burada aşağıda belə oxları görə bilərik. Bak, bu media kontroldur. Bunların ümumiyyətlə görsənməyi istəmirsənsə bunları gözünmək istəmirsənsə, oradan o işarəni götürə bilərsən. Bu monitorla əlaqəli bir şeydir, bizə ehtiyac deyil. Keçirik ki, review-a. Word-dən fərqli heç bir şey yoxdur. Ona görə buna baxmırıq. View-da isə görünüş rejimləridir. Uşaqlar, 4 dənə görünüş rejimi var. Normal görünüş rejimi, sərdən işləyirdik, düzəldirdik, bax o. Slide sorter görünüş rejimi, hansı ki biz burada... Aha, bu sual düşmüşdür, mənim normal slide sorter. Sınağa düşən sual. Hə, orada bu sual verir. Də hansı görünüş rejimində vaxtları görə bilərik? Vaxtları hardan görə bilir yalnızca? Slide sorterdə. Normalda yoxdur elə bir şey. Bunda yoxdur. Notespace-də yoxdur elə bir şey. Reading view, bayaq dedim bu reading view-dur. Oxu rejimidir. Bunda da yoxdur elə bir şey. Burada da reading view-da ətraf heç nə görünmür. Nə mənədir ətraf? Yəni, yəni o lens başlıqları, hə, görsənmir, yox, görsənmir. Uşaqlar, 4 dənə görünüş rejimi var. Notespace danışaq görək nədir, bu görünüş rejimi nədir? Ta ki, mən bunu hazırlamışam belə, göndərmişəm müdürə, müdür də oturub buna baxır belə. Deyir ki, burada not düşür bunlara. Not qeyd edir, məsələn, şəkillərin sayını azalt. Məsələn, buna baxır, şəkli dəyiş. Mənim, bunlara baxır ki, normaldır. Hə, yox, normal görünüş rejimidir. Ha, notları burada yazır. Notespace-ə bir dənə fikir verin. Notespace-ə fikir verin. Bax, həmin o yazdığı sözlər vərəqin altında burada görsənir. Həmin o sözlər. Aşağı düşək bir dənə şəkli dəyiş. Bu bizlərə yazmamışdı, ona görə. Buradan da yaza bilərsən. Yazını yuxarı qaldır. Yazını yuxarı qaldır. Salam. Aydındır. Sonra o görünüş rejimləri burada aşağıda da var. O görünüş rejimləri burada aşağıda da var. Normal görünüş rejimi, slide sorter görünüş rejimi, oxu görünüş rejimi. Nə yoxdur burada? Bir də uşaqlar, bu nədir? Cari slide'dan başlama düyməsi. Notespace görünüş rejimi sağda aşağıda göstərilmir.
göstərim. Bu da cari slayddan başlamadır. Uşaqlar həmişə onu qarışdırır. Məsələn, biz burada 3-ü seçmişəmsə. Hal-hazırda seçilə. Mən indi bu düyməni vururum. Onda belə çıxır ki, bu düymənin qısa yolu nədir? Yox, F5 olsaydı cariddən yox. Shift F5. Bəli, Shift F5-dir bu düymənin təyinatı. Şuradan sonra burada olanların hamısı Word-də var artıq. Digər görünüş rejimləri. Görünüş rejimləri, bunların həm təzə pəncərə yaratmaqdır, makrosu uzatdır. Bunlar hamısı digərlərində var.